Efendim sırada Azerbaycan'dan örnek bir hayat hikayesi var. Özal Muradov. 4 yaşından beri görme engelli. 25 yaşında tarih öğretmeni oldu. Sonra düzenlenen sınavda birinci seçilerek başkent Bakü'nün yolunu tuttu. Öğrencilerine tarihi sevdiren Özal öğretmenin hikayesini getiriyoruz şimdi ekranlarınıza. İzleyelim birlikte. Özal Muradov. 28 yaşında bir tarih öğretmeni görmemek çocukluğundan bu yana hayalini kurduğu öğretmenlik mesleğine ulaşmasına engel olmadı. Öğrenme, öğretme sevgisi hiçbir şekilde engel tanımıyor. Çünkü işin içinde sevgi varsa engeller birer birer kalkıyor. Buna en iyi örneklerden biri de baküde 45 numaralı orta mektepte görev yapan özal öğretmen oldu. Özal Muradov'un tarihe ilgisi 4 yaşında başladı. Su çiçeği hastalığına yakalandığında görme yetisini yitirdi. Ancak hedefinden vazgeçmedi. Muradov Azerbaycan Devlet Üniversitesi Tarih Öğretmenliği Bölümü'nü dereceyle bitirdi. Azerbaycan Halk Cumhuriyeti'nin yanada Muhammed Amir Hasanzadə, Topçu Başov, Xoyski, e, Mustafa Çamalıat Atatürk'mü diğer büyük şahsiyetler tarihe sevməyə məhəbbətcə. 1994-cü il mayında isə Buratol görməngərinin hedeflərinə ulaşmasına mane olmayacağını ifadə etdi. Mən həmişə düşünmüşəm ki, əngəl insan düşüncələrində olur və ə, düşünürəm ki, o mənim şagirdlərimlə olan istərir münasibət qurmağımda, istərl onlarla demək keçirdiyim dərs prosesində o əngəl heç bir zaman mənə əngəl olmayıb. Yenidən əngəl insan düşüncələrində və zehnində olur. Özal müəllimini tanıyan şagirdlərin tarixi ilgisi artırıyor. Özal müəllimin bizə ə bu əngəllər qarşısında keçdiyi dərslər və öz qabağına qoyduğu hədəflər məndə daha çox özgüvəni artırdı, tar tarixə daha çox həvəsi artırdı. Hə, 30. Hansayırıq? Özum müəllimdə daha də da bizə tarixi sevdirdi. Yəni istər as tarix olsun, üm tarix olsun, zəfər tarixi də yeni keçirilir bizə. Mən bu 3 dərsi də çox sevərək oxuyuram. Her gün bir öğrenci Muradov'un evi ve okulu arasında geçen yolculuğuna eşlik ediyor. Öğrencileri ondan o azmi ve öğretme sevgisinden güç alıyor.